Hörmətli izleyicilerimiz, xəbərə keçməzdən əvvəl xahiş edirik videonu bəyənib kanala abunə olun ki, bundan sonra paylaşacağımız xəbərlərdən agah olasınız. Hamınıza təşəkkürümüzü bildiririk. Vətən müharibəsində şəhid olan əskər Tərtərdə dəfn edilib. APA-nın Qarabağ bürosunun məlumatına görə, Vətən müharibəsində şəhid olan Tərtər rayon Köçərli kənd sakini 1991-ci il təvəllüdlü, müddətdən artıq hərbiçi Ələkbərli Ələkbər Ramiz oğlunun nəşi ata ocağına gətirilib. İki bacının bir qardaşı olan şəhid Köçərli kənd məzarlığında torpağa tapşırılıb. Ələkbərlinin sentyabrın 29-unda Suqovuşanın işğaldan azad olmağı uğrunda gedən döyüşlərdə şəhid olduğu bildirilir.